Ötən gün xalq artisti Flora Kərimovanın ağır avtomobil qəzasına düşməsi ilə bağlı ölkə mətbuatında informasiya yayılıb. Hadisənin Masazırdan Novxanıya gedən istiqamətdə Duz Gölünün yaxınlığında baş verdiyi deyilib. O da deyilir ki, maşını xalq artistinin rəfiqəsi idarə edib. Qəza o qədər ağır olub ki, Flora Kərimovanın qolu qırılıb. Maşın isə istifadəyə yararsız vəziyyətə düşdüyündən hadisə yerindən evakuasiya xidməti vasitəsilə aparılıb. Kanal 13 olarak xalq artisti Flora Kərimovanın ağır avtomobil qəzasına düşməsi ilə bağlı məlumatı araşdırdıq və xalq artistinin özü ilə telefon əlaqəsi yaratdıq. Flora Kərimova isə heç bir qəzaya düşmədiyini və sağ salamat olduğunu deyib. Bunun başındakı maksuru, ona göre ki, ben necə tədbir, necə dənə imkan tədbirim oldu ki, sizə narahat olanda, zəng eləyəndə, mən sizə deyirəm ki, bu belə deyil. Yanlışdır, xanım qurban, yanlışdır, xəstə deyirəm, baba, avariyə düşməmişəm, qolum qoçum, hər şey, sağ salamak, yanlışdır.